Mövzumuz sözlə əməlin birliyi və dilin qorunması. Maraqlı mövzudur. Çox deyərdim ki, aktual mövzudur. Tərslikdən də vaxtımızın az gününə gəlib çıxıbdır. Bilirsiniz, hamının dediyinlə əməli bir olsa nə var idi ki? Dünya başdan başa xoşbəxtlər, düzdür. Amma təəssüf, heç kəs bu neməti dada bilmir. Allah bəndələr, ağıllı insanlar başa düşürlər ki, dünyada hər şey qaydasında ola bilməz. Bir şey ki, müvəqqətidirsə, orada hər şey qaydasında ola bilməz. İstədiyin hər şey orada reallaşmayacaq. Müvəqqətiliyin bu xüsusiyyəti var. Daimi olmayan bir şeyin bu xüsusiyyəti var. Nə məhəbbəti sən ləzzət verə bilər, nə onun göstərdiyi zinətlər sən nuraniyyət verə bilər. Təqdim elədiyi heç bir şey sən xoşbəxt eləyə bilməz. Saadət bəxş edə bilməz. Məhz Peyğəmbər Salavatullah Əbazərə bunu buyurur. Buyurur ki, ya Əbazər, hər kəsin dediyi ilə etdiyi bir olsa, yəni ağızdan çıxan sözü ilə əməli bir olsa, öz xoşbəxtlik payını almışdır. Və hər kəsin sözü ilə əməli biri-birinə zidd olarsa, mükafat verilən zaman özünü danlayacaq. Niyə mən geri qaldım, başa düşürəm, mən düz eləmədim. Bu özü bir dənə nemət da, insan başa düşsə ki, niyə mükafat almadı, özü bir dənə nemətdir. Özü bir dənə nemətdir. Amma onlar başa düşürlər, dərk edirlər, bu xüsusi paydır. Bu gün mənə bir dənə zəng gəldi. Leyla adında bir müəlliməmiz var. Bir zamanlar bizdən zəvvar olubdu. Yaşlı bir müəllimədir, nəvəsinin adı Leyladır. 2 dəfə məni yığıb telefon götürə bilmədim. Əlimdə kitabla bağlı işim var idi. Çox sevdiyim ailəsinə, peşəsinə, ədəbinə, xanımlığına hörmət etdiyim bir şəxsiyyətdir Leyla müəllimə. Təxminən bir 60-a yaxın yaşı olar. Bəlkə də 65, bəlkə də 67, yəni 60-70 arası yaşı var müəllimənin. 2 dəfə məni yığdı, gözüm görə-görə götürmədim. Çünki əlimdə bir iş var idi, heç cavab verə bilmirdim. Kitablar var idi, poçta gedirdim, telefon gələ mümkün deyil telefon. Boynum bir əyri qala, kitabın düşmə ehtimalı var idi əlimdən. Amma 3-cü zəngi götürdüm. 28 may metrosunun yaxınlığında Səməd Vurğun parkı var. Bir çoxlarınız oranı tanıyırsınız. Elə bir çox vaxt kitabı o istiqamətdə göndərir poçtan. Svetoforu keçməzdən qabaq telefonu açdım. Və açanda Leyla müəllimə hönkür-hönkür ağladı. Çox qəribə hal keçirdim. Dedim, Allah, müəllimə niyə ağlayır? Haradasa müəllimə ilə bir 6-7 ildir görüşmürük. Elə hərdən telefon əlaqələri var idi. Sən demə, bu 6-7 ildə müəllimə mənim bütün çıxışlarımı izləyib. Bütün videoları, şəkilləri, WhatsAppda, Instagramda, nə bilim, YouTube'da, videolarda, TikTok'da və s. Mənə dedi ki, sənə bir söz demək istəyirəm, Amil, oğlum. Ağlayır. Deyir, mən sənə Hacı deyim, yoxsa Kərbəla, yoxsa Məşədi. Dedim, mən elə sadəcə Amil, elə Amil oğlum desəz kifayətdir. Dedi, nə yaxşı ki, mən səndən Məşəd ziyarətində olmuşam. Hədə mənə çatmır mövzu. Biz də bunlarla Məşəddə olmuşuq 2017-ci ildə, 2018-ci illərdə. Diqqətlə qulaq asın. Hönkür-hönkür ağlayır. Dedi, artıq mən sizdən ziyarətə getmə qüdrətim yoxdur. Dedim, nə olub müəllimə? Leyla müəllimə. Dedi, mən sizdən ziyarətlərə gedə bilmirəm, çox sevdirəm. Yo, niyə gedərsən də ağlama, nə yaşın var isə, cəmaat 80 yaşında Ərbəyinə gedir. 75-də Kərbəla Məşədə gedir. Dedi, yox, o məsələ o deyil, Amil. Gən ağlayır.
Dedi ki, bala, mən ayaqlarımı kəsiblər. Ayda, çox qəribə hal keçdi. Dedi, mən şəkər xəstəliyinə tutulmuşam, səndən uzaq. Mənim ayaqlarımı amputasiya ediblər. Mən daha yeriyə bilmirəm. İçimdən bir səs gəldi ki, səni yığım deyəm ki, nə yaxşı mən səndən məşədə getdim, ayağım yeriyən halda. Bilmirəm bu sözümdən nə başa düşdünüz. Bilmirəm bunu niyə danışdım sizə. Əslində bilirəm niyə danışdım. Bir dənə iş görülməlidir. Mütləq bir dənə iş görülməlidir. Mütləq. İşin görülməsi bizə ləzzət verəcək. İşin görülməsi bizə inkişaf verəcək. Gəlin mən sizə bir dənə sual verim. Ərbəyinə gedəndən niyə ərbəyinə getmək istəyir? Kim deyə bilər? Bu sualıma cavab verə bilsəz, əhsən sizə. Xüsusən tələbələr, xüsusən bu il ərbəyində olanlar. Mən çox istəyirəm bu sualıma bir cümlə ilə cavab verə biləsiniz. Niyə ərbəyinə gedirsiniz? Çox istəyirəm ki, həqiqət cavabını verəsiniz. Mən müəllimə ilə bugünkü dərsdə onu anladım. İnanın, tam səmimiyyətlə deyirəm sizə, o fikir bugün ağlıma gəlibdir. Biz niyə ərbəyinə gedirik? Eşqi başqa cür dadmaq olmazdı, Leyla xanım. Əziz tələbə, əziz xidmətçi, əziz zəvvar. Eşqi başqa cür dadmaq olmazdı. İmam Hüseynə qədər eşq yox idi. Bəs Əmir əl-Müminin, bəs xanım Zəhra, bəs İmam Həsən Müctəba, bəs Peyğəmbər Səlavatullah yox idi. Ondan əvvəl əhd təzələmək yox idi, İlahi xanım. Bəs ondan əvvəl dünyasında yaşanan nə necəydi? Onlar eşq yaşamırdılar, əhd təzələməmişdilər. Əhsən. Əhsən Leyla, əhsən Ağa Hüseyin Məmmədov. Bəli, sizi ərbəyinə aparan fədakarlıq deyil, fədakarlığın gözəlliyidir. Biz fədakarlıq eləmirik. Bizi cəlb eləyən o ərbəyinin cazibəsidir. Fədakarlığın cazibəsidir. Özümüz bir iş görmürük. Biz tamaşa eləyirik, biz filmə baxırıq, real hadisələrə baxırıq. Lenti qoyublar, biz hadisələrə baxırıq. O hadisələr ki, real gözümüzün qabına canlı gedir. O deyir, bir şeyə canlı baxmağın ləzzəti başqadır. Deyir, futbola, televizyona baxmaq başqadır, amma canlı gəlib baxmaq da başqadır. Bir şey canlı görmək də başqa bir şeydir. Ərbəyinə sizə aparan yemək də ölü, çay da ölü, su da ölü. Yemək adi vaxt, Bakıda da yemək var da, Mingəçevirdə də yemək var da. Sizi ora çəkən o maqnit cazibəsidir, o fədakarlığın cazibəsidir. Çəkir sizi ora, bizi ora. Niyə? Çünki söz və əməlin vəhdəti olan mənzərəni görürük. Məsələ bu qədər sadədir. Necə ki, Peyğəmbər Həzrəti Əbazərə buyurdu ki, Əbazər, xoşbəxtlik payı alacaq o adam ki, sözlə əməl düz gəlir. Danlayacaqlar o adamı ki, sözlə əməl düz gəlmir. Baxırsan, deyir, çox gözəldir ərbəyin. Falan kitab çox qəşəng kitabdır. Bilirsən nə kitabdır o? Falan dua bilirsən nə qəşəng duadır. Bilirsən nə qəşəng ziyarətlər apardı Amil müəllim bizi. Nə qədər yerlərə getdik. Bilirsən nə qəşəng canlı yayım oldu. Nə qəşəng, nə gözəl. Cazibəsi var. Məsələ əmələ gələndə olur eşq. Məsələ icra olunanda, dəyərli qardaşım Kənan, olur eşq. İnsan fədakarlığın
Ağıllı adamlar fədakardırlar. Ailə fədakarlığın sayəsində yaşayır. Dostluq fədakarlığın sayəsində yaşayır. Eşq fədakarlığın üzərində qurulur. Cəmiyyət fədakarlığın sayəsində islah oluna bilər, təskiy oluna bilər. Başqa cür mümkün deyil. Başqa cür mümkün deyil. Peyğəmbər bunu deyir. Söz və əməl uyğun gəlsin. Başqa cür alınmaz. Allah olan gizlətdiklərini onlardan daha yaxşı bilir. Ali İmran surəsinin 167-ci ayəsində Allah münafiqlərin barəsində buyurur. İnan tam səmimiyyətimə, orada yemək, içmək verilməsə, biz çox çətin yolu gedərik. Söhbət bizim yeməyimizdən getmir ha. O mənzərəyə tamaşa eləyə sənin vaxtın gedir. Adam var deyir, nə tez gəlib çatdıq ay Allah. Vay vay deyir, ona görə deyir, söhbət deyir, quzun qurda verər. O qədər yol danışdıq ki, nətə gəlməyimizi hiss eləmədik. Sözün cazibəsi, sözün dəyəri səni yolda o yorğunluğu götürdü. İnsanların fədakarlığı 80 kilometre hiss eləmiz, ayağın qabar bağlayır, tuluq bağlayır, sən xidmət edirsən amma. Sən xidmət edirsən. Görün deyim, Hamısı Əleyhisselam necə xidmət eləmişdi. Adam balasından keçmişdi, ailəsini fəda eləmişdi. Biz bir ayağımız suluq olanda, ay ama ayağım tuluqlandı, ayağım suluqlandı. Hüseyin can, sən nələr çəkmişsən Kərbəlada? Sən nələr çəkmişsən Kərbəlada? Allah'tan qorxun. Əleyhisselam deyir, Allah'tan qorxun. Təkrar deyir, Allah'tan qorxun, Allah'tan qorxun. Ən əziz adamlar barəsində olsa belə Allah'tan qorxun deyir. Niyə İmam Hüseyin görürsünüz? Biz hər də bir də deyirlər, niyə İmam Həsən 40 saxlamışsınız? Niyə Peyğəmbərə? Elə siz ancaq elə onu yox, başa düzəlməyən anlamalıdır. Bu mübarizə qlobaldır. Bu daha qabarıqdır. Daha təsiri var insan. Baxın, bir dənə söz deyim sizə. Heç bir məsumu imkan vermədilər iş görsün. Bilmirəm, bu sözüm nə qədər sizə dəyər qata bilər sizin düşüncələrinizə. Amma bu məsələyə diqqət edin. Həzrəti Peyğəmbər Salavatullahın nəsihətini kəsdilər. İmkan vermədilər. Dedilər, bu kişi sayaqlayır. Nə bilim, bu havalanıb, bu xəstədir, bu sayaqlayır. Bu cümləmə diqqət edin. Peyğəmbər vəsiyyətini yazmağa qoymadılar. Mane oldular. Əmir-əl-Mümininə 25 ildən çox minbərdə lənət oxudular. 25 il haqqını tapdaladılar. Və növbəti illərdə də lənət oxudular minbərlərdə. Həzrət İmam Həsən Müctəbanı müqavilə bağlamağa məcbur elədilər. Yaxınlarının hamısını pulla aldılar. Hətta xanımı belə xəyanət elədi, imamı zəhərlədi. İmkan vermədilər. İmam Zeynalabdini zəhərlədilər. İmam Muhammed Baqiri zəhərlədilər. İmam Cəfər Sadiq Əleyhisselamı zəhərlədilər. İmam Hüseyin Kazımı zindana saldılar, zəhərlədilər. 3 gün imamın nəşi Bağdad körpüsünün üstündə qaldı. Üstünə yazdılar, ənə imam-ı rafizi. Bu rafizlərin imamıdır. İmam Rızanı qəlib saldılar doğmalarından. İmkan vermədilər. Zəhərlədilər. İmam Cavadı 25 yaşında ən cavan imam kimi zəhərlədilər. Qətlə yetirdilər. İmam Hadi Əleyhisselam onun kimi. İmam Həsən Əsqəri Əleyhisselam onun kimi. İmam Zamanı didərgin saldılar. Bir də İmam Hüseyin qılın səkdi. Meydanda oldu. İmam Hüseyin bilmədi. Bir də İmam Hüseyin. Bir də İmam Hüseyin. Buradakı proseslər daha qabarıqdır. Daha ictimaidir. Daha təsirlidir. Qardaşı tükələnir. Əlləri, qolları kəsilir. Başı kəsilir. Uşağının, körpə uşağının anasının gözünün qabağında oxuyurlar. Susuz. O getdiniz, gördünüz, Ermənində olanlar. Susundan dayana bilmirdiniz. İçimən qarışıq. Bu da bizim əzizlərimiz var. Fərqanə xanım var, Leyla xanım var.
Susuz dayana bilmirdik. Dəqiqə başı su içməkdən boğazımız gəlmişdi. Qrip olduq, öskürdük, boğazımız şişdi, qızdırmaya düşdük. Dayanıb su içə, yenə dayana bilmirik. Su bizi doyuzdu. Elə bir ki, sanki Allah bir dənə lənət yağdırıb o məkana, o məmləkətə. Su səni doydurmur. Su səni doydurmur, qardaş. Mən belə şey görməmişəm. Mən bir stəkan çay içirəm, üzr istəyirəm, bir qurtum. 200 qurtum belə susuzluğum gedir. Qardaş, suyu içirsən, susuzluğun yatmır. Soyuq içsən yatmır, isti içsən yatmır. Qardaş, bu nə məsələdir bu? Allah nə demək istəyir bizə burada? Yəqin məni tanıyırsınız. Əzlər də görüblər orada. Video biz paylaşırdıq. Qardaş, içirsən, yenə su istəyirsən. İçirsən, yenə nə qədər su içmək olar? Adam da köpür, az qala partlayır, üzr istəyirəm. İçirsən, buradan tər halında, buxar halında qalxır. Üzr istəyirəm bu ifadəmə görə. Əksər adamlar təxəlliyə getmirdi, ayaqyoluna getmirdilər. Tam səmimi deyirəm sizə, bu sözümə görə üzr istəyirəm. Su buxarlanıb qalxır. Elə bir ki, suyu buradan içsən qalır, yenə yağmur. Göründü sənin 40 yaşın var, 30 yaşın var, ailə başçısın, övladın var, dayana bilmirsən. Əli Əsxər, körpə Həzrəti Əli Əsxər necə susuz idi o 6 aylıq uşaq? Necə körpə o qızlar? O yana qaçırdılar, bu yana qaçırdılar. İmam Hüseyin fədakarlığın pik nöqtəsini göstərdi. Pik nöqtəsini göstərdi. Pik nöqtəsini. Dildə nə idi, qəlbdə nə idi, hamısı eyni idi. Hamısı eyni idi. Diqqətli olaq bu dilimizdən. Elə eləyək ki, əməlimiz dilimizdən izhar olsun. Bu dil boş-boş danışmasın. Dil sümüksüzdür, bəli. Amma bu dil sümükləri qıracaq gücə malikdir. Yalan, qeybət, lağ eləmək, töhmət, boş-boş danışmaq, bihudə söhbətlər eləmək, insanın illərlə topladığı savabı 5 dəqiqənin içində məhv edir. 5 dəqiqənin içində. 5 dəqiqənin içində. Bir dənə misal çəkin, bundan dərs tamamlayayım inşallah. Ayətullah Əl-Uzma Seyid Hüseyin Bruzerdi vardı. Qum şəhərində mən zəvvarlara onu göstərdim. Əgər xatırlayırlarsa, elə xanım Məsumə hərəminə daxil olmamışdan qabaq birinci qəbirdir. Seyid, Ayətullah Seyid Bruzerdi. Hətta fürsət yarandı, mən xanımlara digər alimlərin də qəbirlərini göstərdim. Uzaqdan o gördü. Misbah Yazdağanı gördülər, Behçət Ağanı gördülər, Əllamə Təbatabanı göstərdim. Ondan sonra Ayətullah Fazıl Lənkərini göstərdim. Hayri Yəzdini göstərdim, Meşkin Ağanı göstərdim, Ustad Fatimiyyə idi və digər bir dəstə alimləri göstərdim, həmd olsun Allaha. Hətta Şeyxan qəbirstanlığına gedə bildik, həmd olsun Allaha. Düz. Ayətullah Bruzerdi haqqında biraz söhbət elədim orada sizə, amma təəssüf ki, vaxtımız, zamanımız az idi, mən geniş danışa bilmirdim. İndi qismət yəqin bu gün imiş. Ayətullah Bruzerdi çox zəhmli bir alim olub, zəmanəsinin böyük fəqihi olubdur. 3 böyük alimin təkidi ilə gəlir Əhl-i-Beyt camiyyəsi, Şiə camiyyəsinə başçılıq edibdir. Böyük müştəhid, böyük alim Seyyid olubdur. Ki, onun xüsusən Azərbaycanlarla bağlı böyük bir xatirəsi var. Dəfədən onu danışmışam sizə. Çox tələbkar bir, fövqəladə bir tələbkar alimi idi. Tələbkar, tələb eləyərdi. Həm öz nəfsinə qarşı, həm tələbələrə qarşı. Bir dəfə söz verir ki, əgər mənim bu dilimdən bir kobud söz çıxsa, 1 il mən oruç tutacam. Hacı Aydın, çox sağ olun qardaş. Yaxşı, xoş gəlmişsiniz inşallah, var olasınız. Ümid edirəm, sizlər də yaxşısınız. 1 ildir mən oruç tutacam, əgər mənim bu dilimdən bir kobud söz çıxsa. Bir gün dərslərin birində bir tələbə alimin cavabı bu tələbəni qane eləmir. Ayətullah Bruzerdinin cavabı tələbəni qane eləmir. Ta o qədər vəziyyət uzanır, axırda bir anlıq əsəbləşir Ayətullah Bruzerdi. Bir anlıq əsəbləşirək tələbəyə biraz sərt formada
Məsəl üçün də, sən demirəm məsələ bu cürdür, bəs sərt formada deyir. Deyir, məclis bitən kimi çox peşman olur. Çox peşmancıq hissi keçirir. Və dilindən çıxan o sərt sözü özün üçün bir büdrəmə bilir. Gərək bunu deməzdim. Və öz kəsdiyi nəzirə sadiq qalaraq düz bir il boyunca oruçdur. Bir il boyunca oruçdur. İnsan daxilində nə varsa, bayaq da paylaşmışam, insan daxilində nə varsa süzülür dilindən. Bu dili çıxart deyim sən kimsən və ya danış deyim dostun kimdir. Bir məsəl var, hədis rivayəti var. Əgər biz dilimizi bihudə şey danışmaqdan qorumasaq, bizim mənəvi inkişafımızdan söz gedə bilməz.